hiss eləyirsən ki, orada az da olsa ağrı qalır. Aha, nəzərə alsaq ki, məsələn, üçüncü dərəcə artroz idi, bu yaxşı bir nəticədir. Yəni demək ki, müalicəyə cavab verir, fizioterapiyalar kömək eləyir. Hə, bu yəni yaxşı bir şeydir ki, həqiqətən də məsələn fizioterapiyada müalicə olundu deyən ağrı kəsdi. Biri var ağrı kəsici içdi, ağrını kəsdi, bu müvəqqətidir. Yəni dayandıran kimi yenə başlayacaq. Bunun üstünlüyü nədir? Müalicə olundu ki, özü sağaldı ki, bax bu qədərə qədər. Siz Hə. ağrı kəsici yazmıram. Yazmıram. Hə. Nə heç bir ağrı kəsicidən istifadə eləmədik, heç bir ağrı kəsici iynə, heç bir tabletka belə yazmadıq. Yazdığımız oldu vitaminlər, minerallar, sümük möhkəmlədənlər, xırdağın vəziyyətini yaxşılaşdıranlar, iltihabı götürənlər, bir də müalicəvi toplar deyirik də fizioterapiya.